İsrail ordusunun hərbi hava qüvvələri Suriyanın Hələb şəhərində Bəşər Əsəd rejiminə məxsus Neyrab aviabazası yaxınlığındakı hərbi məntəqəyə raket zərbəsi endirib. Bu barədə Suriyanın Sana dövlət agentliyi məlumat yayıb. Bildirilib ki, bu gecə İsrail ordusu Neyrab aviabazasının şimalındakı hərbi məntəqəni bombalayıb. Lakin hərbçilər arasında heç bir itkin olmadığı, sadəcə obyektə maddi ziyan dəydiyi qeyd olunub. Bildirilib ki, İsrail Suriyanın cənubundakı Dara və Küneytra rayonlarında məğlub olan terrorçularına dəstək olmağı planlaşdırır. Hələbdəki Neyrab aviabazasında İran qüvvələrinin yerləşdiyi bildirilir. İsrail isə Dəməşqin yaydığı xəbərlə bağlı hələlik heç bir açıqlama verməyib. Məlumatlara görə son 3 ay ərzində İsrail Suriyanın Homs, Küneytra, Dera və Dəməşq ərazilərində Bəşər Əsədin hökumət qüvvələrinə və Suriyada İrana məxsus hərbi məntəqələrə hava zərbələri endirib. Türkiyə Məmmədli, Bəxtiyar Məmmədov, Azvision TV.